Oktyabrın 24-də Bakı Ağır Cinayətlər Məhkəməsində Kanal 13 İnternet Televiziyasının icraçı direktoru Əziz Orucovun cinayət işi üzrə hakim Mirəli Xankişiyevin sədrliyi ilə keçirilən məhkəmə iclası şahid ifadələri ilə davam etdirilib. Kanal 13-də mühasib işləmiş Kübra Məmmadova ifadəsində bildirib ki, televiziya və Qafqaz Media Mərkəzi ilə əməkdaşlıq edib. O, təşkilatın vergidən yayınmadığını və vergidən yayınma hallarına rast gəlmədiyini bildirib. Mən 2009-cu ildən təşkilata gəlmişəm və vergidən yayınma halı ilə rastlaşmamışam. Layihələrdən asılı olaraq ayda 100-150 manat maaş almışam deyə mühasib qeyd edib. Məhkəmədə dindirilən ikinci şahid isə Azərbaycanın işğal olunmuş ərazilərindəki Tarix və Mədəniyyət Abidələrinin Müdafiə Təşkilatı adlı ictimai birliyin sədri Faiq İsmailov olub. O deyib ki, Əziz Orucovla layihənin icrası ilə əlaqədar olaraq əməkdaşlıq edib. Təşkilat rəhbəri prokurorun sualını cavablandırarkən deyib ki, Əziz Orucovdan heç bir şikayəti və tələbi yoxdur. Elçin bəy, məhkəmə prosesində iştirak etdiniz, nələr baş verdi məhkəmə? Şahidlər qismən dindirildi. Digər şahidlərin gəlmədiyinə görə məhkəmə noyabr ayının 3-nə saat 10:00-a təxirə salındı. Və şahidlərin ifadələrindən də görünürdü ki, onlar Əziz Orucovun əleyhinə nə istintaqda, nə də ki, məhkəmədə heç bir ifadə verməyiblər. Və bu bir daha onu sübut edir ki, Əziz Orucov heç bir cinayət törətməyibdir. Əziz Orucov səhhətlə bağlı nəsə problemlər varmı? Səhhətlə bağlı ümumi problemlərdə, əvvəlki problemlərdə müalicə almaqda çətinlik çəkir orada. Və növbəti məhkəmədə gözləyirik ki, indi şahidlərin dindirilməsi yekunlaşacaqdır. Demək istədiyi bir söz var mı kanalımız prosesində? Hələ ki, yoxdur. Hər kəsə salam söyləyir. Sağ olun. Qeyd edək ki, növbəti məhkəmə iclası noyabr ayının 3-ünə təyin olunub.